İlk növbədə bu böyük şərəf və məsuliyyət idi mənim üçün dövlət başçısı tərəfindən bu pozisiya namizədliyimin irəli sürülməsi və qanunvericiliyə əsasən səs çoxluğu ilə parlamentdə müvəkkil seçilir. Konstitusiya qanununa əsasən dövlət başçısı tərəfindən 3 namizəd irəli sürülür və 3 namizəddən səs çoxluğunu qazanmış şəxs Azərbaycan Respublikasının İnsan Hüquqları üzrə müvəkkili seçilir və dərhal parlamentin iclasında Konstitusiya qanununda öz əksini tapmış andı içir. Və o gündən etibarən fəaliyyətə başlamış olur. Keçən müddət ərzində mən hesab edirəm ki, Azərbaycanda tarixi hadisələr baş vermişdir. Bu, həm tarixi ədalətin bərpası, tarixi əzəli torpaqlarımızın işğaldan azad olunması idi, 44 günlük vətən müharibəsi, COVID-19 pandemiyasının geniş yayılması ilə əlaqədar ölkəmizdə tətbiq olunan müəyyən çərçivədə mövcud olmuş qadağalarla birlikdə fəaliyyətimiz, bilirsiniz ki, Konstitusiya qanununa əsasən müvəkkilin fəaliyyəti hərbi və fövqəladə zamanı məhdudlaşdırılmır və məhdudlaşdırıla bilməz. Və dərhal biz bu yeni yaranmış situasiyada müvəkkilə vətəndaşlarının müraciət etmək imkanlarının təmini istiqamətində dərhal müvafiq addımlar atmışdıq. 24/7 fəaliyyət göstərən çağrı mərkəzi qurulmuşdur. Vətəndaşlarımız və burada yaşayan şəxslər, digər ölkələrin vətəndaşları, həmçinin ümumilikdə vətəndaşlığı olmayan şəxslər də bizə müraciət etmək hüququna sahibdirlər. Bu çox mütərəqqi bir müddəadır, onu da nəzərinizə çatdırmaq istəyərəm. Mövcud olan sosial hesabatlar vasitəsilə də bizə müraciət imkanları yaradıldı. O cümlədən elektron, poçt və e-mail vasitəsilə bütün müraciətlərə baxılması üçün müvafiq şərait yaradıldı. İnsanlarla işləmək böyük bir şərəfdir və məsuliyyətdir və mən başda olmaqla burada çalışan hər bir əməkdaş bu məsuliyyəti anlayır və çalışır ki, üzərinə düşən bu şərəfli fəaliyyəti ən yüksək səviyyədə həyata keçirsin. Həmçinin bizim regionlarda fəaliyyət göstərən regional mərkəzlərimiz də mövcuddur. Onların da işini mən burada xüsusi vurğulamaq istərdim ki, bəzi şəxslər Bakıya gəlmək imkanları olmadığı halda bizim regional mərkəzlərimizə müraciət etmək imkanına sahibdirlər. Ombudsman dünyanın hər bir yerində son ümid yeridir, son qapıdır və ombudsmanın fəlsəfəsi dövlət və vətəndaş arasında bir körpü olmaqdır. Müraciətlə gələn şəxslərin səsinə səs vermək, onların müraciətlərini müvafiq dövlət qurumları qarşısında qaldırmaq və müsbət nəticə əldə etmək bizə əlavə pozitiv əhval-ruhiyyə verir və əlavə güc verir. Bununla yanaşı mütəmadi olaraq burada çalışan əməkdaşlar beynəlxalq təlimlərdə iştirak edirlər və öz bilik və bacarıqlarını artırırlar. İkinci Qarabağ müharibəsi başlayan ilk gündən etibarən və bu günə qədər ümumilikdə müxtəlif Azərbaycanın mülki əhalisinə qarşı tarixi, dini, mədəni abidələrimizə qarşı
törədilən müharibə cinayətləri haqqında toplanmış foto, video, sübutlarla zənginləşdirilmiş 17 hesabat hazırlanmışdır. Həmçinin bizim flora və faunamıza ciddi zərbələr vurulmuşdur. Aşkarlanan faktlar var ki, qırmızı kitaba salınmış bir çox nadir flora və fauna nümunələri ümumilikdə tam olaraq məhv edilmişlər. Bizim çaylarımızın istiqaməti dəyişdirilmişdir ki, bu təkcə Azərbaycana yox, bütün regionda ekoloji müxtəlifliyin sağlam ətraf mühitində yaşamaq üçün çox ciddi maneələr törətmişdir. Və bu cinayətlərin fəsadlarını biz bugün yox, gələcəkdə daha kəskin görəcəyik. Və bizim vəzifəmiz odur ki, bütün bu törədilmiş müharibə cinayətlərini təsdiq edən faktların sənədləşdirilməsi, dəqiq sənədləşdirilməsi tərəfimizdən təmin olunsun. Bu prosesə biz həmçinin öz xaricdə fəaliyyət göstərən həmkarlarımızı da cəlb etmişdik. Bu qaldırdığınız hər iki istiqamət üçün vacibdir. Həm daxili, həm xarici auditoriyanın məlumatlandırılması üçün, həm gələcəkdə gələcək nəsillərin bu cür məsələlərdən, müharibə cinayətlərin, törədilmiş terror və soyqırım aktları haqqında məlumatlandırılması üçün olduqca vacibdir. Həmçinin Azərbaycanın haqq səsinin beynəlxalq məhkəmələrdə səsləndirilməsi üçün lazım olan və gərəkli sənədlərdir. Bütün bu müharibə cinayətlərin, Azərbaycanlılara qarşı törədilmiş müharibə cinayətlərin əsasında Ermənistan cəmiyyətində, həm Ermənistanın özündə, həm xaricində uzun illər ərzində hökm sürmüş və təəssüf ki, bugün də davam etdirilən nifrət nitqi, nifrət siyasəti durur. Və bu xüsusda tərəfimizdən hazırlanan iki bölmədən ibarət edən bir hesabatı təqdim etmək istərdim. On hate crimes and hate speech against Azerbaycanians. Burada Azərbaycan cəmiyyətinə qarşı Ermənistan tərəfindən səsləndirilmiş onların ictimai xadimləri, dövlət xadimləri, məşhur şəxslər tərəfindən Azərbaycanlılara sırf Azərbaycanlı olduqlarına görə səslənən nifrət nitqlərini görə bilərsiniz. Və bu demək olar ki, ilk belə bir sənəddir. Biz bunun yayılmasına çox həssaslıqla yanaşırıq. Bütün dünyada mövcud olan ombudsman təsisatlarına, milli insan hüquqları təsisatlarına, hüquq müdafiəçilərinə, beynəlxalq təşkilatlara, məhkəmələrə göndəririk. Bu proses bugün də davam etdirilir. Həmçinin bir çox dünyada tanınmış böyük kitabxanalara da biz bunu göndəririk, bu məlumatları. O vaxta qədər ki, dünya ictimaiyyəti, dünyada fəaliyyət göstərən hüquq müdafiəçilər, ombudsman təsisatları bu cür müharibə cinayətlərinə göz yumacaqlar, bu cür faktların, bu cür cinayətlərin təkrar olunması bir həqiqətdir. Bu cür faktlara göz yummaq, susmaq, onları inkar etmək o deməkdir ki, onlar hər zaman dünyanın hər bir yerində təkrarlana bilərlər. Mən hesab edirəm ki, böyük nailiyyətlər artıq bu istiqamətdə əldə olunubdur. Bilirsiniz ki, müəyyən artıq qaldırılmış
məhkəmələrin qarşısında qaldırılmış Azərbaycanın Ermənistana qarşı iddialarına biz müsbət reaksiyalar almaqdayıq. Amma təcrübə onu göstərir ki, bu proseslər uzun illər aparır, lakin biz buna hazırıq və hesab edirik ki, tarixi ədalət hər zaman zəfər çalır. Azərbaycan ombudsmanı olaraq, bir hüquqşünas olaraq hər zaman qanunun aliliyinə inanan bir şəxs olaraq buna əminəm. 44 günlük vətən müharibəsi bitəndən dərhal sonra mən bir müraciət hazırladım və bunu səsləndirdim ki, Azərbaycan Respublikasının insan hüquqları üzrə müvəkkili olaraq burada yaşayan hər kəsin müraciətinə cavab verməyə, burada yaşayan hər kəsin millətindən, dinindən asılı olmayaraq hər kəsin hüquqlarını müdafiə etməyə hazıram. Sentyabr ayında, keçən ilin sentyabr ayına keçirilmiş lokal antiterror əməliyyatından dərhal sonra da mən bu müraciəti təkrarladım. Və bu Azərbaycan dövlətinin, dövlət başçısının həyata keçirdiyi bir siyasətdir. Burada yaşayan hər kəs eyni hüquq və vəzifələrə malikdir. Yəni, bizim cəmiyyətdə bu müzakirə predmeti deyil və bu çox qürur verici bir haldır. Çünki biz hər zaman çalışırıq ki, burada yaşayan hər kəs özünü rahat, təhlükəsiz bir həyat tərzini yaşamaqda imkanı olmasını hiss etməlidir. Bu olduqca vacibdir. Azərbaycan Konstitusiyasının 4-cü bölməsi insan hüquqları ilə bağlıdır. Yəni, tamamən olar ki, həsr olunubdur. Mən müqayisə üçün səsləndirmək istərdim ki, biz digər ölkələrin konstitusiyaları ilə müqayisə eləsək, heç də belə bir hal müşahidə etmək olmur. Orada əks olunan bütün hüquqlar burada yaşayan hər kəsin haqqıdır. O cümlədən erməni əsilli Azərbaycan qanunvericiliyini, Azərbaycan suverenliyini, ərazi bütövlüyünü tanıyan vətəndaşlarımıza da təmin olunacaqdır. Mən hesab edirəm ki, dünyada mövcud olan ikili standartların qurbanı olan ölkələrdən biri, bəlkə də birincisi elə Azərbaycandır. Və mən bunu bir çox beynəlxalq tədbirlərdə müşahidə edirəm. Təəssüf hissi doğurur, amma bu bizi dayandırmır. Çünki Azərbaycan hər zaman bütün üzərinə götürdüyü beynəlxalq hüquq normalara hörmətlə yanaşır, onlara riayət edir. Ona görə bu ikili standartlar bizi narahat etmir. Biz bunu elə keçən əsrin 90-cı illərin əvvəlində müşahidə edirdik ki, bizim əzəli torpaqlarımız işğal altındaydı və bütün bu ölkələr, siz də qeyd etdiyiniz kimi, başda Minsk qrupunun həmsədrlərindən biri olan və sülhə çalışmaqda olmalı olan bu öhdəliyi üzərinə götürmüş Fransa kimi ölkə heç bir səy göstərmədi ki, 1 milyona yaxın soydaşımız bütün fundamental hüquqları pozulubdur. Onların əzəli torpaqlarına qayıdışını təmin etsin. Bugün biz eyni ikili standartlarla üzləşirik. Təsəvvürünüzə gətirin ki, 1-ci Qarabağ müharibəsindən bu yana qədər, yəni bu günə qədər bizim 3890 soydaşımızın taleyi haqqında biz heç bir məlumat ala bilmirik ki, onların əksəriyyəti mülki şəxslərdir və əksəriyyəti qadın və uşaqlardır. Onların yalnız bir günahları olubdur ki, onlar Azərbaycanlı olublar. Öz ata-baba yurdlarında, öz evlərində oturduqları zaman onların torpaqları işğal altına düşüb və o gündən bu günə qədər
onların taleyi haqqında biz heç bir məlumat ala bilmirik. Diqqətinizə təqdim etdiyim növbəti tərəfimizdən hazırlanan report of the Commissioner for Human Rights Ombudsman of the Republic of Azerbaijan relation to the Azerbaijanis missing during the First Karabakh War. I have not heard this before. This is the human tragedy. Əgər məndən soruşsanız ki, fəaliyyətimin ən ağır istiqamətlərindən biri hansıdır, mən düşünmədən cavab verərəm ki, itkin şəxslərlə bağlı fəaliyyətdir. Ümumiyyətlə, heç bir məlumat yoxdur. Yəni, bu şəxslər ölüdür, diridir, hardadır, heç bir məlumat. Və biz dəfələrlə regional, beynəlxalq platformalarda müraciət eləmişik ki, Ermənistan tərəfinə təzyiq olunsun, adekvat reaksiya verilsin bu məsələyə ki, bu itkin düşmüş şəxslər haqqında Ermənistan tərəfi bizə məlumat təqdim etsin. Bir məsələni qeyd etmək istərdim ki, hər il avqustun sonu bütün dünyada itkin düşmüş şəxslər günü kimi qeyd olunur. Yəni, dünyada itkin düşmüş şəxslərin taleyinə diqqətin cəlb olunması kimi bu gün xüsusi əhəmiyyət kəsb edir. Və mən hər il itkin düşmüş şəxslərin ailələri ilə görüşürəm. Və sonuncu görüş zamanı bir ana artıq 30 ilə yaxındır ki, 4 övladı haqqında heç bir məlumat ala bilmir və hər gün gözü yolda və qapıdadır ki, 4 övladı haqqında hansısa bir məlumat əldə edə bilər. Və mən ona heç bir cavab verə bilmirəm. Bir məsələni də xüsusi diqqətinizə çatdırmaq istəyirəm. Biz dəfələrlə bütün platformalarda həm biz, həm müvafiq dövlət qurumları bu məsələni qaldırır. Lakin demək olar ki, heç bir reaksiya, biz adekvat reaksiya əldə etmirik. Təəssüf hissi ilə mən bunu bildirirəm və məni bu məsələdə əlbəttə ki, ən çox məyus edən məsələlərdən biri xarici beynəlxalq qurumların bu məsələyə göz yummalarıdır. Və bu növbəti reportu təqdim edirəm sizə. Report of the findings of the independent on-site investigation in the mass graves found in Edili village of the liberated Hocavand district. Yalnız işğaldan azad olunduqdan sonra bərpa quruculuq fəaliyyətinə başlandığı zamandan etibarən bu və ya digər bölgələrdə müəyyən kütləvi məzarlıqlar aşkar olunur və dövlət başçısı tərəfindən bu sahəyə diqqəti nəticəsində müasir standartlara cavab verən genetik laboratoriya fəaliyyətə başlayıb və bu illər ərzində itkin düşmüş şəxslərin ailə üzvləri yaxın qohumlarından toplanan DNK analizləri vasitəsilə tapılmış qalıqlar identifikasiya olunur, amma bu çox az saydadır. Faktlara əsaslanaraq bir fikir səsləndirə bilərəm, amma belə bir fikirlər həm işğal zamanı da səsləndirilmişdir ki, Kəlbəcərdə bilirsiniz ki, işğal zamanı bizim mədənlərimizdə müvafiq illegal fəaliyyət göstərilmişdir şirkətlər tərəfindən, müəyyən şirkətlər tərəfindən ki, o şirkətlərə qarşı da artıq biz müəyyən, yəni Azərbaycan dövləti müəyyən iddialar qaldırıbdır müvafiq qurumlar qarşısında. Onlar orada fəaliyyətini qurmuşdular bizim itkin düşmüş şəxslərin əməyindən istifadə etməklə. Belə bir fikir səslənmişdir. Bir məsələni də, yəni bu artıq təqzib olunmaz bir faktdır. Bu özünü mən indi səsləndirdiyim faktlar öz əksini Qırmızı Xaç Komitəsinin sənədlərində də öz əksini tapıbdır. 1998-ci və 2000-ci illərdə o zaman işğal altında
olan Şuşa və Xankəndidə və Yerevan xəstəxanalarında və həbsxanalarında 55 soydaşımızla komitənin əməkdaşları görüş keçirtmişlər. Xüsusi olaraq sizə bir daha tarixləri, illəri təkrarlamaq istəyirəm. 98-2000-ci illərdə. 55 şəxs ki, bu 4000-ə yaxın itkin düşmüş şəxslər arasından olan 55 şəxslə. Və biz mütəmadi olaraq çağırışlar edirik ki, ən azından o 55 soydaşımızın haqqında, talihi haqqında bizə məlumatlar təqdim edəsiniz. Next report on the use of children in hate policy against Azerbaijanis by Armenia. This is the really very big problem. Və çox üzücü və narahat edici faktdır ki, bu gün də Ermənistanda hökm sürən Azərbaycanlılara qarşı nifrət siyasətinin qurbanlarına uşaqları da cəlb edirlər. Baxın, burada şəkillərdə siz müşahidə edə bilərsiniz ki, uşaqları müxtəlif müharibə əməliyyatlarına cəlb edirlər. Baxın, bunlar hamısı bu uşaqların uşaqlığı alınır əllərindən və biz hüquq müdafiəçiləri, bu sahədə fəaliyyət göstərən qurumlar ilk növbədə çalışmalıyıq ki, uşaqlarımıza sağlam, təhlükəsiz mühit yaradaq. Bu bizim əsas vəzifələrimizdən biridir. Burada isə biz müşahidə edirik ki, uşaqları ayrıca xüsusi hərbi əməliyyatlarda iştirak üçün hazırlamaqları... Is this since 2020? Yeah. So it continues? It continues. Under Pashinyan? It's previous time, in nowadays. Və mən bunu xüsusi belə kamplardır, düşərgələrdir, hardakı uşaqlar bu və ya digər silahlardan istifadəsi qaydaları öyrənilir və digər. Bütün bu faktları, dəqiq məlumatları, foto və videoları burada bu hesabatda əldə edə bilərsiniz. Amma biz erməni uşaqlarının hüquqlarını qoruyuruq, orada uşaqlarının gözlərini biz bağlamışıq. Bu şərəfli və məsuliyyətli missiyanı həyata keçirmək hər kəsə nəsib olmur və mən çox şadam və xoşbəxtəm ki, cənab prezident bu məsuliyyətli missiyanı mənim üzərimə qoyubdur və mən fəaliyyətim dövründə çalışacağam ki, bu böyük şərəfə layiq olum. Mən insanlarla çalışmaqdan zövq alıram. Onların yanında olmaq, onları dinləmək, onların səsinə səs vermək mənə və burada çalışan hər bir əməkdaşa əlavə güc verir. Və müsbət və pozitiv nəticələr aldığımız zaman əlbəttə ki, bu bizə 2 qat sevinc bəxş edir.